الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. وأشهد أن لا إله إلا الله وأشهد أن محمدا عبده ورسوله. أما بعد، 62-ci beytə başlayırıq və müəllif İbn Əbil İzz Əl-Hənəfi, Allah ona rəhmət eləsin, belə demişdir: وَكَانَ فِي الرَّابِعَةِ الْغَزْوُ إِلَى بَنِ النَّضِيرِ فِي رَبِيعٍ أَوَّلَ 4-cü ildə Bənun Nadir qəbiləsinə yürüş baş vermişdi. Bu da Rabi əvvəl ayındaydı. Sonra Şeyx Abdurrazzaq, Allah onu qorusun, şərhinə başlayaraq deyir: Və kənə fir rabiəti ey sənətə rabiətə minəl hicrəti bə'də qazvəti Uhud və nazımu təbiun fi dəlik əbnə İshaq və zəhəbə Urvatu ibn Zübeyr və Zuhri ilə ənəhə kənət qablə qazvəti Uhud. Və deyir ki, 4-cü ildə bu yürüş 4-cü ildə baş verib, yəni Bənu Nadir qəbiləsinə, yəhudilərdən olan Bənu Nadir qəbiləsinə yürüş hicrətin 4-cü ilində baş verib, Uhud döyüşündən sonra. Və deyir ki, müəllif Nazım deyəndə, yəni müəllifi nəzərdə tutur, yəni mənzumənin sahibi, qəsidənin sahibi və bu deyir, İbn İshaqa tabedir bu məsələdə, yəni İbn İshaq kimi deyir. Bunlar deyirlər ki, demək, Bənu Nadir yürüşü hicrətin 4-cü ilində baş vermişdi və deyir, Urva ibn Zübeyr, həmçinin Zuhri isə demişdilər ki, Bənu Nadir yürüşü Uhud döyüşündən əvvəl baş vermişdi. Əl-Qazvu ilə Bəni Nadiri, ey ilə Yahudi Bəni Nadir, Bənu Nadirə yürüş, yəni Bənu Nadirin yahudilərinə. Bənu Nadir yahudilərin 3 qəbiləsindən biri idi. Hansı ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Mədinəyə hicrət etdikdə bu 3 qəbilə Mədinədə yaşayırdı. Fi Rabi'in əvvələ, ey fi şəhri Rabi'in əvvəl, yəni Rabi əvvəl ayında. Və kənə səbəbu hədihi l-qazvəti ənə rəculən min əshabin nəbiyyi sallallahu əleyhi və səlləmə qatələ rəculeyni ləhumə əhdun minən nəbiyyi sallallahu əleyhi və səlləm ləm yəşur bih. Bu yürüşün səbəbi o olmuşdu ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin səhabələrindən bir kişi Peyğəmbər sallallahu əleyhi və səlləmlə aralarında sülh olan, əhd olan 2 kişini öldürmüşdü. Yəni yahudilərdən olan 2 kişini öldürmüşdü və bunu hiss etmədən, yəni bilmədən ki, Peyğəmbər sallallahu əleyhi və səlləm onlarla əhdi var. Fəqalə sallallahu əleyhi və səlləm lədiyənəhum lədiyənəhumə. Və Peyğəmbər sallallahu əleyhi və səlləm də deyir ki, bunu bildikdə deyir ki, onların, yəni o iki öldürülənin əvəzinə, yəni onlar üçün diyə ödəyəcəm, yəni qan pulu ödəyəcəm. Çünki o səhabi bilmədən bunları, yəni əhdi pozub bunları öldürmüşdü və müsəlmanlar gereği qan pulu ödəyərdilər. Fəxaracən nəbiyyü aleyhissalatu vəssəlamu və məəhu Əbu Bəkrin və Umar və Taifətun min əshabihi ilə Yahudi Bəni Nadir liyuinuhu fi diyətihimə. Və Peyğəmbər sallallahu aleyhi və səlləm özü ilə bərabər Əbu Bəkr, Umar və səhabələrdən olan bir neçə nəfər də Bəni Nadir yahudilərinə gedirlər ki, həmən onlardan iki kəs öldürən insanın yerinə, yəni ona kömək eləsinlər ki, diyəni qan pulunu ödəsin. Əlimə beynəhum və beynəhum minəl hilf. Çünki onların arasında sülh var idi, əhd var idi. Fəqalu nəəm. Və onlar dedilər ki, bəli, yaxşı. Fəştəmə əl-yəhud və yəhudilər toplanırlar. Və Nəbi sallallahu aleyhi və səlləm cəlisun əndəhum və təşavaru. Və Peyğəmbər sallallahu aleyhi və səlləm onların yanında oturub və onlar məsləhətləşirlər. Yahudilər şura edirlər, məsləhətləşirlər. Və qalu, mən raculun yulqi alə Muhammedin hədihi rəhə fəyəqtuləhu. Və onlar məsləhətləşirlər öz aralarında ki, kimdir o kişi ki, bu daşı, yəni dəyirman daşını Muhammedin sallallahu aleyhi və səlləm üstünə atsın və onu öldürsün. Fənbəəsə əşqahə Amr ibn Cəhəş Əv cihəş, lənəhullah. Və bu iş üçün Amr bin Cəhəş, bəzi kitablar bunu Cəhəş kimi hərəkəliyib, bəziləri Cəhəş kimi, Allah ələm hansı daha doğrudur.
adlı bir yahudi, onların ən bədbəxti bu iş üçün qalxır. Yəni öz üzərinə götürür Peyğəmbərimizi sallallahu əleyhi və səlləm öldürməyi. Və nəzələ, Allah ona lənət etsin. Və nəzələ Cibril min indi Rabbil aləminə alə rasulihi fəələməhu bimə həmmu bih. Və aləmlərin Rəbbi tərəfindən Cəbrail əleyhissalam Peyğəmbərimizə enir və yahudilərin istədiklərini, planlarını ona bildirir, xəbər verir. Fənəhədə Rasulullah sallallahu aleyhi və səlləmə min vaqtihi raciən iləl-Mədinə. Sonra Peyğəmbər sallallahu aleyhi və səlləm oradan qalxır və Mədinəyə qayıdır. Thümmə təcəhəzə li qitəlihim. Sonra onlarla vuruşmağa hazırlaşır, yahudilərə yürüş etməyə hazırlaşır. Ləənəhum nəqadul əhd və xanur Rasulə aleyhissalatu və səlam əzəmə xiyanə. Çünki yahudilər əhdi pozmuşdular və Peyğəmbərimizə qarşı sallallahu aleyhi və səlləm ən böyük xəyanəti etmişdilər. Və həmmu bi qətlih və onu öldürmək istəmişdilər. Fəxaraca bi nəfsihi li qitəlihim və hasarahum sittə ləyəlin. Və Peyğəmbər sallallahu aleyhi və səlləm özü də o qoşunda özü də var idi. Çıxırlar və 6 gecə ərzində Bənu Nadir qəbiləsini, yahudilərini mühasirəyə alırlar. Fəqəzəfə subhanəhu və təalə fi qulubihimur ru'b və Allah subhanəhu və təalə yahudilərin qəlblərinə qorxu salır və səəlu Rasulallah sallallahu aleyhi və səlləm ən yücliyəhum və yəkuffə ən dimaihim alə ənnə ləhum mə həmələtil ibil min əmvalihim illə siləh və demək Allah təala onların qəlblərinə qorxu salır və onlar Peyğəmbər sallallahu aleyhi və səlləmdən xahiş edirlər ki, onları yəni Mədnədən çıxartsın və qanlarını qorusun, yəni onları öldürməsin, onları oradan sürgün eləsin. Və bu şərtlə ki, özləri bu şərti təklif edirlər ki, mallarından yalnız dəvənin götürə biləcəyi qədər silahdan başqa digər mallardan dəvənin götürəcəyi qədər mal çıxardacaqlar özləri ilə. Fəfəələ və Peyğəmbər sallallahu aleyhi və səlləm buna razılıq verir. Və fihim ənzəl Allahu subhanə və tealə surətəl həşr və Allah taala da onlar barədə, Bənu Nadir yahudiləri barədə həşr surəsini nazil eləyir. Yəni, bu da artıq yahudilərin ikinci qəbləsi olur ki, əhdi pozurlar, əhdə xilaf çıxırlar və Peyğəmbər sallallahu aleyhi və səlləm onları Mədnədən qovur, sürgün eləyir. Birinci, keçən dəfə götürmüşdük ki, Bənu Qaynuqa qəbiləsi idi. Uhud döyüşündən sonra Peyğəmbər sallallahu aleyhi və səlləm ora yürüş elədi. İndi də, daha doğrusu Bədr döyüşündən sonra ora yürüş elədi. İndi isə Uhud döyüşündən sonra isə ikinci qəbilə, bu da Bənu Nadir. Sonra növbəti beyt. Və bə'du məutu Zeynəbəl müqəddəmə və bə'dəhu nikahu ummi Sələmə. Deyir ki, və sonra Zeynəbin müqəddəmə, yəni əvvəldə adı keçən, əvvəldə onu barədə danışdığımız Zeynəbin ölümü, ondan sonra isə Ummu Sələmə ilə evlənməsi. Yəni, bunlar hamısı neçənci ildir? Hicrətin 4-cü ilidir. Və bə'du ey bə'də zəlikə məutu Zeynəbə binti Xüzeymətə l-Hiləliyyə ummil məsəkin, zəvci nəbiyyi sallallahu aleyhi və səlləm. Yəni, bundan sonra Zeynəbin ölümü, yəni Zeynəb də kimdir? Binti Xüzeymə əl-Hiləliyyə və ləqəbi də keçən dəfə də demişdik, ummul məsəkindir. Peyğəmbər sallallahu aleyhi və səlləmin zövcəsi. Əl-müqəddəmə zikran fi hədə nazm, heythu marra qaribən zikru zəvaci nəbiyyi sallallahu aleyhi və səlləm bihə. Yəni, adı keçən, yəni əvvəldəki onun mənası odur ki, yəni bu yaxında qəsidədə adı keçən. Çünki bu yaxında biz götürmüşdük ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Zeynəb Əl-Hiləliyyə ilə evlənmişdi. Qal əl-Hafız fil İsabə və kənə duxuluhu sallallahu aleyhi və səlləm bihə bə'də duxulihi alə Hafsətə binti Umar. Thumma ləm təlbəs indəhu illə şəhreynə əv sələsətən və mətət. Hafız bin Həcər İsabə kitabında belə demişdi. Peyğəmbər sallallahu aleyhi və səlləm Zeynəblə Hafsadan sonra evlənmişdi. Umarın qızı Hafsadan sonra evlənmişdi və sonra Zeynəb Peyğəmbər sallallahu aleyhi və səlləmdə 2 və ya 3 ay
qalır, sonra vəfat eləyir. Və nəqələ ən İbnil Kəlbi ənəhu sallallahu aleyhi və səlləm təzəvvəcəhə fi şəhri Ramadana sənətə sələsin fəqamət indəhu səmaniyyətə əşhur və mətət fi rabi'il əxəri sənətə arba. Və İbnil Kəlbidən isə belə nəql eləyir ki, İbn Həcər Peyğəmbər sallallahu aleyhi və səlləm Zeynəblə hicrətin 3-cü ilinin Ramazan ayında evlənib və onunla bərabər Zeynəb 8 ay qalır və Rabi'il Axar ayında, hicrətin 4-cü ilinin Rabi'il Axar ayında vəfat eləyir. Yəni, ixtilafdır, bəziləri 2-3 ay cəmi yaşayır. Peyğəmbər s.ə.v. ilə evləndikdən sonra bəziləri də deyirlər ki, 8 ay yaşayır, sonra isə vəfat eləyir. Və bədəhu nikahı Ummi Sələmə, ondan sonra Ummu Sələmənin nikahı Binti Umeyyətə bnil Muğiratil Quraşiyyə Əl-Məxzumiyyə kənət minmən əsləmə qadimən hiyə və zəvcuhə Əbu Sələmətə İbn Əbdil Əsəd İbnül Muğira. Demək, Ummu Sələmə kimdir? Ummu Sələmə Binti Umeyyə bnil Muğira Əl-Quraşiyyə Əl-Məxzumiyyə. Və o, əvvəlki əri ilə birlikdə köhnədən, yəni birincilərdən idi İslamda. Demək, əri də bilirsiniz, Əbu Sələmə İbnül Əsəd, İbn Əbdül Əsəd İbnül Muğirə adlı bir sahabi olur. Və həcərə iləl Həbəşəti fəvələdət ləhu Sələmə. Onlar Həbəşistana hicrət edirlər və Ummu Sələmənin Sələmə adlı oğlu olur. Sümmə qədimə ilə Məkkətə və həcərə iləl Mədinə. Sonra Məkkəyə gəlirlər və ondan sonra da Mədinəyə hicrət edirlər. Yəni, Əbu Sələmə ilə Ummu Sələmə həm Həbəşistana hicrətdə iştirak edirlər, həm də sonradan Mədinəyə hicrət edirlər. Və kənət hicratuhu və kənət hicratu zəvcihə Əbu Sələmə və ya Əbi Sələmə bəlkə də daha düzgün olar, səbiqətən li hicratihə və ləmmə tufi ənhə zəvcuhə təzəvvəcəhə Rasulullah sallallahu aleyhi və səlləm və Əbu Sələmənin hicrəti, Mədinəyə hicrəti Ummu Sələmədən əvvəl baş verir. Yəni, birinci Əbu Sələmə hicrət eləyir, sonra isə onun zövcəsi Ummu Sələmə və demək, Əbu Sələmə artıq Mədinədə olanda vəfat etdiyidə Peyğəmbər sallallahu aleyhi və səlləm Ummu Sələmə ilə evlənir. Cəhəfi sahih Müslim ən Ummi Sələmətə radiyallahu anhə ənhə qalət Səmiyyətü Rasuləllah sallallahu aleyhi və səlləmə yəqul Mə min muslimin tusibuhu musibətun fəyəqulu mə əmərəhullah inna lillahi və inna ileyhi raciun Allahümmə cürni fi musibəti və əxlif li xayran minhə illə əxləfəllahu ləhu xayran minhə. Demək, Səhih Müslimdə keçən hədistə Ummu Sələmə belə demişdi. Mən Peyğəmbər sallallahu aleyhi və səlləmdən belə dediyini eşitdim. Elə bir müsəlman yoxdur ki, ona bir müsibət üz versin və o, Allahın ona əmr etdiyi şeyi desin. İnnə lilləhi və innə iləyh raciun. Şübhəsiz ki, biz Allahınıq və şübhəsiz ki, biz ona qayıdacaq. Necə ki, bu Bəqərə surəsində gəlir. Yəni, deyir ki, elə bir müsəlman yoxdur ki, ona müsibət baş versin və o bu sözləri desin, sonra da dalıca desin ki, ey Allah, məni müsibətimdə əcirləndir, yəni müsibətimə görə əcir ver və ondan daha xeyirlisi ilə əvəz elə. Mənə ondan daha xeyirlisini ver. Deyir, bu sözləri müsəlman deyərsə, Allah ona ondan, yəni əlindən çıxan şeydən, başına gələn bir şeydən daha xeyirli bir şeylə nəyər? Əvəz eləyər. Aydındır. Bu hədisi Ummu Sələmə rivayət eləyir və görün nədir. Qalət, fələmmə mətə Əbu Sələmə qultu, eyyül müsliminə xeyru min Əbi Sələmə, əvvəlu beytin həcərə ilə Rasulilləhi sallallahu aleyhi və səlləm. Deyir ki, və Əbu Sələmə, yəni öz əri, öldüyüdə mən deyir, dedim, müsəlmanlardan hansı Əbu Sələmədən daha yaxşıdır ki? Peyğəmbər sallallahu aleyhi və səlləmə hicrət eləyən ilk beyt, ilk ev. Yəni, demək istəyir ki, Əbu Sələmə ilk
İslama gələnlərdən, ilk hicrət eləyənlərdən idi. Və bu hədisi də mən Peyğəmbər sallallahu əleyhi və səlləmdən eşitmişəm. Və yəni bu duanı eləyir Ümmü Sələmə və fikirləşir ki, görürsən Əbu Sələmədən daha xeyirli kimdir? Thumma inni qultuha. Və sonra da deyir, mən bunu dedim. Yəni bu duanı deyir. Fa akhlafa Allahu li Rasulallahi sallallahu alayhi ve sellem. Və deyir, bu duanı deyəndən sonra Allah mənə öz elçisini yetirdi. Yəni onunla əvəzlədi. Yəni Allah elçisi sallallahu alayhi ve sellem təbii ki, Əbu Sələmədən xeyirli idi. Qalat arsala ilayya Rasulullah sallallahu alayhi ve sellem Hatib ibn Ubey. Daha doğrusu Hatib ibn Əbi Bəltəə yaxtubun ilə. Və deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem mənə Hatib ibn Əbi Bəltəə adlı sahabini göndərir ki, mənə onun üçün, Peyğəmbərimiz üçün elçi düşsün. Fəqultu innəli bintən və ənə qayur. Və Ümmü Sələmə də cavab olaraq deyir ki, mənim qızım var və mən qısqancam. Yəni özündə olan şeyləri zikr eləyir sanki, yəni üzr istəyir ki, yəni bu səbəbə görə yəni peyğəmbərlə izdivacı alınmaz. Fəqalə: "Əmmə ibnətuhə fənəd'ullahə an yughniyəhə anhə və ad'ullahə an yəzhəbə bilğeyrə." Və o da deyir ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm də bu ona çatanda deyir ki, o ki qaldı onun qızına Allahdan istəyirəm ki, Allah qızını sənə möhtac olmasın. Yəni qızını sənə möhtac etməsin. Burada da hədisin şərhçiləri deyirlər ki, yəni Allahdan istəyirəm ki, uşağın qohumlarından sənə kömək eləyən kəslər yetirsin. Yəni qızın sənə möhtac qalmasın və sonra da deyir ki, və Allaha dua edirəm ki, Allahdan istəyirəm ki, qısqanclığı səndən aparsın. Qısqanclığı səndən aparsın. Peyğəmbər sallallahu əleyhi və səlləm onun üçün belə dualar eləyir və onunla evlənir. Və bəzi rəvayətlərdə də gəlir ki, necə ki İmam Əhmədin rəvayət elədiyi hədisdə gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Ümmü Sələmənin yanına gələrdi və gəldikdə, yəni onun yanına girmək istədikdə Ümmü Sələmə o balaca qızını, yəni dediyi hədisdə keçən o qız az yaşlı, yəni südəmər uşaq olur. Qızını deyir öz qucağına salıb ona süd verərdi və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, utancaq və həyalı, yəni daha doğrusu həyalı və yəni hörmətli biri idi, utanırdı və bunu görəndə qayıdardı. Yəni, öz yoldaşının yanına girmədən qayıdardı. Və bir neçə dəfə bu təkrarlanmışdı. Və Ammar bin Yasir Ümmü Sələmənin ana tərəfdən olan qardaşı idi. Bu məsələni başa düşür və növbəti dəfə Peyğəmbər sallallahu əleyhi və səlləm ora gəlməmişdən uşağı, balaca qızı gəlib götürür. Götürür, özünlə aparır və Peyğəmbər sallallahu əleyhi və səlləm gəlir, öz zövcəsi Ümmü Sələmənin yanına daxil olur və gözləri ilə otaqda uşağı gəzir, axtarır və soruşur ki, Zeynəb hardadır? Və Ümmü Sələmə də ona deyir ki, yəni uşağın adı Zeynəb olur. Və Ümmü Sələmə də ona deyir ki, Ammar gəldi və onu apardı. Burada biz onu görürük ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Ümmü Sələmə ilə necə evlənmişdi. Ondan sonra Şeyx Abdurrazaq sözünə belə davam eləyir və deyir ki, "Və kənə zəlikə bə'də vəfəti Zeynəbə radiyallahu anhə, qalə ibn-i Həcər fil isabə, zəkər ibn-i Sədin fi tərcəməti Ümmü Sələmə, بسند منقطع عنها في خطبة النبي صلى الله عليه وسلم لها قالت فتزوجني فنقلني إلى بيت زينب بنت خزيمة أم المساكين بعد أن ماتت
Və deyir ki, bu hadisə, yəni Peyğəmbərimizin sallallahu əleyhi və səlləm Ümmü Sələmə ilə evlənməsi Zeynəbin ölümündən sonra baş vermişdi. Yəni Zeynəb bintü Xüzeymə Hiləliyyənin ölümündən sonra baş vermişdi və İbn Həcər də İsabə kitabında belə deyir. İbn Səd Ümmü Sələmənin tərcüməsində, yəni onu barədə onun yəni barədə tərcümə eləyəndə, həyatı barədə xəbər verəndə demək ondan kəsik olan, qırılmış olan sənədlə rəvayət eləyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm ona elçi düşəndə o belə demişdi. Yəni Ümmü Sələmə belə demişdi ki, Peyğəmbər sallallahu əleyhi və səlləm mənimlə evləndi və məni Zeynəb binti Xüzeymə Ümmül Məsəkinin evinə köçürdü. O öləndən sonra. Yəni Zeynəb artıq ölmüşdü və onun evi boş idi və Peyğəmbər sallallahu əleyhi və səlləm Ümmü Sələmə ilə evlənir və onu Zeynəbin evinə köçürdür. Sonra növbəti beytə keçirik. Və müəllif deyir: "Və binti Cəhşin summə Bədril məvidi və ba'dəhəl əhzabu fəsmə və adudi." Deyir ki, sonra bintu Cəhş, yəni bintu Cəhş ilə evlənir, nikah eləyir. Sonra Bədrul Məvid yürüşü baş verir və sonra isə Əhzəb döyüşü. Eşit və qulaq as və say. Və binti Cəhşin ey təzəvvəcə aleyhi salatu və səlam Zeynəbə bintə Cəhşin il-Əsədiyyə radiyallahu anhə fi sənəti rabiəti fi qavlin nazimi rahiməhullah və axərin və qeylə sənətə thələthin və qeylə sənətə xamsin. Bintu Cəhş, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm Zeynəb bintu Cəhş əl-Əsədiyyə ilə evlənir. Allah ondan razı olsun. Və bu da bizim müəllifin seçdiyi rəyə və digər bəzi alimlərin dediyi rəyə görə hicrətin 4-cü ilində baş verir və bəziləri isə deyirlər ki, 3-cü ilində baş verir, bəziləri isə 5-ci ildə. Və bilirsiniz ki, Zeynəb bintu Cəhş Peyğəmbər sallallahu əleyhi və səlləmin bibisi qızı olur. Və burada bizim keçdiyimiz ardıcıllıqda bu Hicrətin 4-cü ilidir. Çünki indi hal-hazırda keçdiyimiz bütün hadisələr davamlı olaraq, dalbadal olaraq müəllif zikr edir və Zeynəb binti Cəhşinə evlənməsini də məhz Hicrətin 4-cü ilində olduğunu deyib. Və nəzələ bi səbəbihə ayətül hicəb və kənət qabləhu ində məuləhu Zeyd ibn Hərisə və onun səbəbi ilə, Zeynəb binti Cəhşin səbəbi ilə hicab ayəsi nazil olur və Zeynəb Bintu Cəhş Peyğəmbər sallallahu əleyhi və səlləmdən əvvəl Peyğəmbərimizin sallallahu əleyhi və səlləm yəni qulluqdan azad etdiyi onun xidmətçisi Zeyd ibn Hərisənin daha doğrusu qulluqdan azad etdiyi yəni mövlası Zeyd ibn Hərisənin və hətta oğulluğu bilirsiniz ki, onun oğulluq kimi götürmüşdü özünə. Əvvəlcə onun zövcəsi olub. Və fihə nəzələt və Zeynəb barədə bu ayə Əhzəb surəsi 37-ci ayə nazil olub. Bu əslində 37-ci ayədir. Burada 36 səhv düşüb. Fələmmə qaba zeydun minhə vataran zəvvəcinəkəhə. Allah Taala buyurur ki, Zeyd ondan istədiyinə çatdıqda, yəni onu boşadıqda, biz səni onunla evləndirdik. Allah Taala Zeynəblə Peyğəmbərimizi sallallahu əleyhi və səlləm evləndirib. Fəkənə ləzi zəvvəcəhə minhu Rabbul ələmin təbərəkə və təalə. Kəmə səbətə fi sahih Buxari, ən Ənəs bin Məlik, ənə Zeynəbə bintə Cəhşin kənət təfxaru alə əzvacin nəbiyyə sallallahu əleyhi və səlləmə təqul, zəvvəcəkunnə əhəlikun və zəvvəcəni Allahu təalə min fəqü səbəi səməvat. Və deyir ki, Zeynəbi Peyğəmbər sallallahu əleyhi və səlləmdən evləndirən Allah təbarakə təalə idi. Necə ki, Səhih Buxarədə keçən hədisdə Ənəs bin Məlik rivayət eləyir ki, Zeynəb binti Cəhş Peyğəmbər sallallahu əleyhi və səlləmin zövcələri qarşısında fəxrlə deyərdi ki, sizi öz ailələriniz evləndirib, ərə verib, məni isə 7
səma üzərindən Allah Taala evləndirib. Və bilirsiniz ki, bu hadisə ilə Allah Taala demək müsəlmanlara bildirmişdi ki, yəni bir kişi öz oğulluğunun boşadığı arvadla evlənə bilər. Bunda heç bir problem yoxdur. Çünki ərəblərdə o vaxt cahiliyyədən bu haram sayılırdı. Lakin Allah Taala Peyğəmbər sallallahu əleyhi və səlləmi Zeynəblə evləndirməklə bu hökmün halal olduğunu, bu şeyin halal olduğunu bildirmişdi. Çünki təbii ki, Zeyd ibn Hərisə Peyğəmbər sallallahu əleyhi və səlləmin doğma oğlu deyildi. Onun övladlığa götürdüyü, övlad kimi baxdığı bir yad bir insan idi. Sonra deyir ki, وَكَانَتْ أَوَّلَ نِسَائِهِ لُحُقًا بِهِ Və Zeynəb bint Cəhş Peyğəmbər sallallahu əleyhi və səlləmə qovuşmaqda ilk zövcəsi idi. Yəni, qovuşan nə mənada? Yəni, onun ardıca, ondan sonra vəfat edən ilk zövcəsi idi. فَفِي صَحِحَيْنِ عَنَا عَيْشَةَ رَضِيَ اللّٰهُ عَنْهَا أَنْهَا قَالَتْ Rasulullah sallallahu əleyhi və səlləm əsra'ukunna lahaqan bi atwalukunna yada. Və Buxari və Müslimin səhihlərində keçir ki, Ayşə anamız, Allah ona razı olsun, belə demişdi. Peyğəmbər sallallahu əleyhi və səlləm dedi: "Mənə ən tez qovuşacağınız, yəni mənə ən tez qovuşacaq zövcəm, belə deyək, sizdən Əli ən uzun olandır." Yəni, Əli zövcələrim arasında Əli ən uzun olan mənə ən tez qovuşacaq. Qalət, fəkunnə yətətəvəlnə əyyətuhunnə atvalu yədən. Və Ayşə deyir ki, onlar, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm zövcələri əllərini uzadardılar, yəni ölçərdilər ki, görəsən hansı ən uzun əl hansındadır. Qalət fəkənət atvalənə yədən Zeynəb. Deyir ki, və ən uzun əli olan Zeynəb idi. Liənnəhə kənət tə'məlu biyədihə və təsaddəq. Deyir ki, çünki o əli ilə işləyərdi və sədəqə verərdi. Bu hədisdən də başa düşürük ki, necə ki İmam Nəvavi hədisin şərhində qeyd edir ki, hədisin mənası odur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bu sözü onlara dedikdə onlar elə başa düşürlər ki, söhbət insanın əzası olan əldən gedir. Və ona görə də nə edirlər? Əllərini ölçərdilər ki, görəsən ən uzun əl hansındadır. Və bunu etdikdə görmüşdülər ki, ən uzun əli olan onların arasında Səudə idi. Allah ona razı olsun. Zeynəb bin Cəhş isə yəni sədəqə mənasında xeyir işlər görmək barəsində ən uzun əli olan idi. Çünki ərəblər bu sözü belə işlədilər. Yəni əli uzundur deyəndə yəni bu mənanda nəzərdə tuta bilirlər ki, yəni kömək, başqalarına kömək eləmək, sədəqə vermək cəhətdən yəni əli ən uzundur. Və Zeynəb Peyğəmbər sallallahu əleyhi və səlləmdən sonra vəfat edən ilk onun zövcələrindən ilk qadın olduğunda, yəni artıq o vəfat etdikdən sonra Peyğəmbər sallallahu əleyhi və səlləm qalan zövcələri başa düşürlər ki, sən demə Peyğəmbərimizin sallallahu əleyhi və səlləm məqsədi bu məna idi. Yəni əl, yəni hamıda olan üzv, əl orqan olan əlin uzunluğu yox, məhz ən çox sədəqə verən nəzərdə tuturdu və ən çox sədəqə də deyir, niyə görə verirdi? Çünki işləyirdi, əl işi görürdü və onunla yəni belə başa düşülür ki, qazancı var idi və sədəqə daha çox verirdi. Aydındır. Və ona görə də bilirsiniz ki, Umul Məsəkin daha doğrusu yox. Estağfurullah, Umul Məsəkin o biri Zeynəbin ləqəbi idi, bunun yox. Sonra davam eləyir, deyir ki, Thumma Bədril Məuid Ey thumma qazvatu bədril məuid. Sonra məuid bədri, yəni bədrül məuid adlanır bu yürüşün adı, baş verir. Və tüsəmmə bədrül əxira. Və tüsəmmə bədrül əxira. Başqa bir adı da
Bədrül əxiradır. Yəni, bədrül məvid nədir? Yəni, vəd olunmuş, yəni razılaşdırılmış bədir və başqa adı da bədrül əxira, yəni sonraki bədir. Ləənəl-qazəvat illəti tətəalləqu bi bədrin sələs. Deyir ki, çünki bədrlə əlaqəli olan yürüşlərin sayı 3-dür. Yəni, İslam tarixində Peyğəmbər sallallahu əleyhi və səlləmin vaxtında 3 dənə Bədr döyüşü baş verib. Əl-Ula, Vəl-Kubra, Vəl-Əxira. Birinci Bədr döyüşü, Böyük Bədr döyüşü və sonuncu Bədr döyüşü. Sonraki Bədr döyüşü, belə deyək. Uyuqalu ləhə Bədrül məvid li ənəhum təvaədu iləyhə bədə Uhud. Və o birisi adı da bayaq dedik ki, Bədrül məvidi, yəni vəd olunmuş, razılaşdırılmış bədir. Bu da niyə görə belə adlanıb? Çünki Uhuddan sonra müsəlmanlarla müşriklər razılaşmışdılar. Yəni, vaxt təyin eləmişlər, razılaşmışdılar ki, bu döyüş baş versin. Və dəhəbən nəbiyyü aleyhissalatu vəssəlamu fil məvid. Və Peyğəmbər s.ə.v razılaşdırılmış yerə, vaxta gedir. Yəni, öz qoşundan gedir. Və bəqiyə səməni ləyəlin. Və orada 8 gecə qalır. Və xaracə kuffaru Qureyşin min Məkkətə bi qiyadəti Əbi Sufyanə həttə nəzəlu məcənnətən min nəhiyyəti Zahran. Və həmçinin Məkkə müşrikləri də Əbu Sufyanın başçılığı altında Məkkədən çıxırlar və Zahran tərəfdə bir yəni gizli bir yerdə, yəni görünməyən bir yerdə enirlər. Orada yəni qərar tuturlar. Sümmə bədə ləhur rucu. Sonra Peyğəmbər sallallahu əleyhi və səlləm ona qayıtmaq yəni zahir olur, qayıtmaq istəyi gəlir ki, döyüş baş verməsin, qaydaq. Fəqalə ya məşərə Qureyş və deyir, ey Qureyş, innəhu lə yuslihukum illə amun xasib. Tərunə fihi şəcər. Onlara Qureyşə müraciət edir, müşriklərə müraciət edir, deyir ki, həqiqətən sizə yalnız yəni am xasib, yəni çoxlu bitkilər yetişdirilir. Yəni yağışın çox yağıb, çox bitki yetişən il sərf eləyir. Yəni sizə o məsləhətini elədi ki, sizə yalnız o il yaxşı olur. O ildə nə edirsiniz? Öz heyvanatınızı, yəni ağaclarla yedizdirirsiniz və təşrabunə fihi ləbən və o ildə süd içirsiniz. Fə inə əməkum həzə mücdib. Və deyir, sizin bu iliniz isə quraqlıqdır. Yəni, yağış yoxdur, bitki yoxdur. Və inni raciun farciu. Faraciəl müşrikun. Və deyir ki, onlara, həqiqətən mən qayıdıram, siz də qayıdın. Və müşriklər də qayıdır. Yəni, Peyğəmbər s.ə.v qayıtmaq istəyir, döyüşün baş verməməsini istəyir və müşriklərə bu təklifi eləyir və başa salır onlara ki, bu sizin məsləhətiniz üçündür. Qayıtsanız daha yaxşı olar, mən də qayıdıram və tərəflər qayıdır və burada deməyi döyüş baş vermir. Və bədəhə, ey bədə, qazvəti bədril məvid, qazvətül əhzəb və tüsəmmə eydan və tüsəmmə eydan qazvətül xəndəq və demək, bu döyüşdən sonra, bu yürüşdən sonra əhzəb döyüşü baş verir və əhzəb döyüşünün də digər adı nədir? Xəndəq döyüşüdür. Qal ibn-i Kəsirin fi kitabihil fusul Əlləti btələllahu fiyhə ibadəhul mu'minin və zəlzələhum və səbbətəl imanə fi qulubi əvliyəih və azhərə mə kənə yubtınuhu əhlün nifaqı və fədəxəhum və qarraəhum. Deyir ki, bu döyüş barədə deyir ki, o döyüş ki, o onda Allah Taala mömin qullarını imtahana çəkdi və onları tərpətdi, onları sarsıtdı, tərpətdi və övliyalarının, öz dostlarının qəlbində imanı sabit etdi və nifaq əhlinin, yəni münafiqlərin içlərində saxladıqlarını izhar etdi, aşkara çıxartdı və onları biabır etdi, onları şiddətli şəkildə qınadı. Sümmə ənzələ nəsrəhu və nəsrə əbdəhu və həzəməl əhzəbə vəhdəh. Və deyir ki, sonra öz nəsrini, öz zəfərini endirdi və
öz qoluna, yəni Peyğəmbərimizə sallallahu əleyhi və səlləm kömək elədi, qələbə qazandırdı və Əhzəbi, yəni hizbləri, qoşunları, yəni ora gələn qoşunları, dəstələri məğlubiyyətə uğratdı. Və əəzzə cündəhu və öz qoşununu, öz ordusunu izzətləndirdi. Və raddəl kəfərətə bi qeydihim və vəqəl mümininə şərrə keydihim və onları öz nifrətləri ilə, öz düşmənçilikləri ilə geri qaytardı və möminləri onların pis hiləsindən xilas elədi. Və zəlikə bi fadlihi və mənnihi və bu da Allah Taalanın lütfü və minnəti ilə baş verdi. Yəni, onun lütfü ilə baş verdi. Və harramə aleyhim şərən və qədran ən yağzul müminina bədəhə. Və Allah Taala bu döyüşdən sonra müşriklərə həm şəri cəhətdə haram elədi, həm də qədər cəhətindən haram elədi ki, onlar bir daha möminlərə qarşı yürüş eləmədilər. Yəni, həm şəri cəhətdən, yəni, onlara haram elədi ki, olmaz bunu eləmək. Qədər cəhətdən isə o deməkdir ki, yəni, bundan sonra belə bir şey baş vermədi. Məkkə müşrikləri artıq müsəlmanlardan əl çəkdilər və onlara qarşı yürüş etmədilər. Vəlcəələhumul məqlubin. Əksinədir, onları neynədi? Məqlub etdi. Məqlub olunmuş etdi. Və cəələ hizbəhu humul qalibin. Və öz hizbini isə, Allah Taala öz dəstəsini isə qalib gələn etdi. Vəlhamdülillahi Rabbil aləmin. Və həmd aləmlərin Rəbbi Allaha məxsusdur. Və kənət sənətə xamsin fi şəvvalihə aləs-sahihi min qavli əhlil-məğazi və siyar. Və sonra da deyir ki, bu döyüş, yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin sirası və mağazisi, yəni döyüşləri barədə yazan alimlərin iki rəyindən ən doğru rəyə görə hicrətin 5-ci ilinin Şəvval ayında baş vermişdi. Yəni Xəndəy döyüşü, Əhsab döyüşü səhih rəyə görə nə vaxt baş verib? Hicrətin 5-ci ilinin Şəvval ayında. Və burada İbn Kəsirin sözü tamamlanır və şeyx deyir ki, "Və huwa ma sahahahu eydan İbnül Qayyim rahimehullah və zəkara şəvahidə alə zəlik." Həmçinin deyir bu rəyi İbn Qayyim səhiləşdirib, deyib ki, bu rəy daha doğrudur və bu rəyi demək gücləndirən şahidlər, əsərlər də öz kitabında demək gətirib. Və min əhlil ilmi mən yara ənhə kənət fi sənəti rabiəti minəl hicrəti minhum Musa ibn Uqbə və ibn Həzm və qalə bilə şək və huvə xtiyarun nazimi rahiməhullah və səyəti eydan işarətuhu ilə hədəl xiləf. Və deyir ki, elm əhlindən elələri də var ki, onlardan Musa ibn Uqbə, həmçinin İbn Həzm bu rəyi deyib və hətta İbn Həzm deyib ki, bunda şək yoxdur. Və bu rəy də nədir? Yəni, ikinci rəy nədir? Bunların dediyi. İkinci rəy odur ki, Əhzab döyüşü, Xəndəq döyüşü hicrətin 4-cü ilində baş vermişdi. Və həmçinin bizim müəllif İbn Əbil İz də məhz bu rəyi seçib. Allah ona rəhmət eləsin və bu barədə onun bunda ixtilaf olduğu barədə işarə qabaqda gələcək. Aydındır, yəni Xəndəy döyüşü barədə ixtilaf var. Bizim müəllif onun 4-cü ildə olduğunu deyir. Ona görə də fikir verirsiniz ki, burada gətirib, 4-cü ilin hadisələri arasında gətirib. Amma bayaq dediyimiz kimi, bəzi alimlər də deyirlər ki, 5-ci ildə baş verib. Ondan sonra deyir ki, "Və kənə səbəbu qazvatil xəndəqi ənə nəfran min yahudi bənin nadiri ləzina əcləhum sallallahu aleyhi və səlləm minəl mədinəti ilə Xeybər xaracu ilə Qureyşin bi Məkkə fəəlləbuhum alə harbi Rasulillahi sallallahu aleyhi və səlləm və vəaduhum min ənfusihim ən nasra fəəcəbuhum." Deyir ki, demək Xəndəy döyüşünün səbəbi nə idi? Fikir verin, döyüşlərin, yürüşlərin səbəbləri yəni mühümdür. Bunları bilməkdə böyük faydalar var. Xəndəy döyüşünün səbəbi o idi ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Bənu Nadir Yahudi qəbiləsinə yürüş etdiyi də, onları Mədnədən qovduqda, onlar Xeybərə çəkilirlər. Yəni, Xeybər adlı bir yerə çəkilirlər. Orada məskunlaşırlar. Aydındır. Və oradan sonra Məkkəyə gedirlər. Yəni, Qureyşin yanına gedirlər və onları Peyğəmbərimizə sallallahu aleyhi ve sellem qarşı müharibə etməyə səsləyirlər, həvəsləndirirlər.
və onlara özlərindən kömək vəd eləyirlər. Deyirlər ki, biz də sizə kömək eləyəcəyik və müşriklər də onlara, yəni onlarla razılaşırlar. Sümmə xaracu ilə qatafən fədəavuhum fəəcəbuhum eyla. Sonra neynirlər? Qatafənə gedirlər. Qatafən, keçən dəfəki dərsdə bu barədə, bu yürüş barədə danışmışdıq. Qatafən qəbiləsinə gedirlər. Bənu Süleym, Qatafən, bunlar yaxın qəbilələrdir və onları da dəvət eləyirlər Peyğəmbər s.ə.və qarşı müharibəyə və onlar da razılıq verirlər. Və xaracət Qureyşun və qaiduhum Əbu Süfyan ibn Harb və alə Qatafənə Üyeynə ibn Hısn və demək Qureyş çıxır Məkkədən və başçıları da Əbu Süfyan ibn Harb və Qatafən də çıxır, onların da başçıları Üyeynə ibn Hısn. Kulluhum fi nahvi 10 alafi rajul. Onlar hamısı təqribən 10 min kişi olur. Fələmmə səmi'a Rasulullah sallallahu alayhi və sallam bi masirihim ilayhi amara al-muslimin bi hafri khandaq yahulu bayna al-mushrikin wa bayna al-madina wa kana zalika bi isharati Salman al-Farisi. Və Peyğəmbər sallallahu alayhi və sallam bu barədə eşitdikdə müsəlmanlara əmr eləyir ki, böyük bir xəndək qazsınlar, o xəndək müsəlmanlarla müşriklərin, Mədinə ilə müşriklərin arasında bir maniə olsun və bu da Salman Əl-Fərisinin işarəsi ilə olur, onun məsləhəti ilə olur. Və xaraca Rasulullah sallallahu aleyhi və səlləmə fətəhassana bil xəndək və Peyğəmbər sallallahu aleyhi və səlləm çıxır və xəndək ilə qorunur. Yəni, onu sanki bir qala kimi, bir müdafiə kimi istifadə edir döyüşdə. Və huva fi thalathati alafin ala sahihi min ahlil Mədinə və onunla bərabər Mədinə əhlindən, yəni müsəlmanlardan səhirəyə görə 3000 adam olur. Yəni 3000 adam 10000 adama qarşı. Və cəalu zuhurahum ila Səl' və müsəlmanlar arxa tərəf, arxalarını Səl' dağına tərəf tuturlar. Yəni arxalarında Səl' dağı olur. Və əmər Rasulullah sallallahu əleyhi və səlləm bin nisai və zərari fəcəalu fi atamil Mədinə və istəxləfə aleyhim ibnə Ummi Məktum radiyallahu anhu və qadın və uşaqlara isə əmr eləyir ki, onları qalalara yerləşdirsinlər. Mədnənin qalalarına, yüksək yerlərə yerləşdirsinlər və onların üzərində demək İbn Ummi Məktumu qoyur. Və naqada bənu Qureyzat əl-əhdə ləzi kənə beynəhum və beynə Rasulillahi sallallahu aleyhi və səlləm fəadumə zəlikə l-əmru ələl-müslimin. Və həmçinin burada üçüncü yahudi qəbiləsi bənu Qureyza, onlar da Peyğəmbər sallallahu aleyhi və səlləmlə aralarında olan əhdi pozurlar. Və bu da müsəlmanlara ağır gəlir. Və adumə l-xatar və onlara qarşı təhlükə çoxalır. Yəni, artıq bunlar da yəni, müsəlmanlara qarşı müharibəyə qoşulurlar. Və kənə əmruhum kəmə qalə Allahu əzzə və cəl hünəlikə bütuliyəl müminunə və zülzilu zilzələn şədidə. Əhzəb surəsi 11-ci ayədə Allah Taala bu barədə buyurur ki, orada müsəlmanlar imtahana uğradılar, yəni imtihan olundular və güclü şəkildə sirkələndilər, yəni sarsıldılar. Aydındır, yəni onların başına gələn müsibət imtihan barədə Allah Taala bu surədə, bu ayədə bizə xəbər verir. Summa innallaha sana'a amran min indihi xəzala bihil kuffara və fəlla cumu'ahum və farraqa şəmləhum və arsala aleyhimul cunud və rihə tuzalziluhum farahalu min leylatihim. Və sonra isə Allah Taala özündən yəni özündən bir iş edir. Yəni Allah Taala müsəlmanlara kömək eləyir və kafirləri köməksiz buraxır və onların cəmlərini dağıdır və onların birliklərini parçalayır və onların üzərinə qoşunlar, həmçinin külək, yəni qoşunlar, mələklər nazil eləyir müsəlmanlarla bərabər vuruşan, həmçinin onların üzərinə külək göndərir və bunlar demək
bu qoşunları, bu əhzəbi nə edirlər? Yəni tərpədirlər, yəni sarsıdırlar. Və onlar da məcbur olurlar həmən gecə geri qayıdırlar. Aydındır? Yəni yenə də qələbə müsəlmanların olur. Təbii ki, Allah Taalanın köməyi və zəfər verməsi nəticəsində. Sonra da müəllif deyir ki, "Fəsmə hazihil əxbaral azimətə min an məğazi nəbi sallallahu əleyhi və səlləm və udud ey və təni bi mərifəti mə yuzkaru min əhdadin və təvarix." Və müəllif deyəndə ki, eşit və say, yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin döyüşləri barədə olan bu əzəmətli xəbərləri eşit və onları say, yəni onları bilməyə və demək onların sayı və tarixləri barədə öyrənməyə həvəs göstər. Yəni ehtimam göstər. Yəni dediyim kimi bu döyüşləri bilməkdə fayda var və keçən dəfə oxumuşduq ki, bəzi sələflər sanki Quran ayəsi, surəsi əzbərlətdirdiyi kimi övladlarına Peyğəmbər sallallahu əleyhi və səlləmin döyüşlərini də əzbərlətdirərdilər. Sonra keçirik növbəti beytə və bu beyti yəqin ki, ancaq bir hissəsini oxuyacaq. Thummə bəni qureyzatin və fihimə xulfun. Burayacan. Thummə bəni qureyzatin və fihimə xulfun. Sonra bəni qureyza və bu ikisində ixtilaf var. Yəni, bəni qureyza ilə ondan əvvəlkində ixtilaf var. İndi bunun şərhində də şeyx deyir ki, ثُمَّ غَزْوُ بَنِي قُرَيْضَ وَتَقَدَّمَ أَنَّهُمْ نَقَضُوا الْعَهْدَ فِي غَزْوَةِ الْخَنْدَقِ وَظَاهَرُوا قُرَيْشًا وَأَعَانُوهُمْ عَلَى حَرْبِ الرَّسُولِ عَلَيْهِ الصَّلَاةُ وَالسَّلَامُ فَلَمَّا فَرَغَ عَلَيْهِ الصَّلَاةُ وَالسَّلَامُ مِنَ الْأَحْزَابِ غَزَاهُمْ. Sonra bəni qureyza, yəni bunun mənası odur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bundan sonra, yəni Əhzab döyüşündən sonra Bənu Qureyza qəbiləsinə qarşı yürüş eləyir. Və artıq bayaq biz dedik ki, onlar Xəndək döyüşündə əhdi pozurlar və Qureyşə kömək eləyirlər. Qureyşin tərəfində dururlar və onlara Peyğəmbər sallallahu əleyhi və səlləmə qarşı vuruşmaqda kömək eləyirlər. Ona görə də Peyğəmbər sallallahu əleyhi və səlləm Əhzab döyüşünü bitirdikdən sonra Bənu Qureyzaya yürüş eləyir. ففي الصحيحين عن عائشة رضي الله عنها أن رسول الله صلى الله عليه وسلم لما رجع يوم الخندق ووضع السلاح واغتسل فأتاه جبريل وقد عصب رأسه الغبار. Deyir ki, Buxari və Müslim rivayət edir ki, Ayşə anamızdan ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Xəndək günü qayıdır, yəni silahı qoyur və çimir. Və Cəbrayıl əleyhissalam onun yanına gəlir. Başı tozlu halda. Başını toz bürümüş halda Peyğəmbərimizin yanına gəlir və deyir. Vada'tə siləh, silahı qoydun. Fə vallahi mə vada'tu. Vallahi mən silahı qoymadım. Fə qal Rasulullah s.a.v. Fə eyn. Və Peyğəmbər s.a.v. deyir ki, yaxşı, hara? Qala, hə hünə və əvmə ilə bəni Qureyza. Cəbrail deyir ki, bura və bəni Qureyzaya tərəf işarə edir. Qalət fə xaracə iləyhim Rasulullah sallallahu aleyhi və sələm. Ayşə anamız da deyir ki, və Peyğəmbər sallallahu aleyhi və sələm onlara tərəf çıxdı. Yəni, Allahın əmri ilə Allah taala Cəbrail aleyhissalamı göndərir və demək, Əhzab döyüşündən dərhal sonra əmr eləyir ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm silahı yerə qoymasın və mələklər də Cəbrail əleyhissalam da onunla bərabər müsəlmanların ordusu Bənu Qureyzaya yürüş eləsinlər. Və onlar da bunu eləyirlər. Və fihimə an İbni Umara qal. Yəni, Buxari və Müslimdə yenə də İbni Umarın belə dediyi rəvayət olunur. Qalə nəbiyyü sallallahu aleyhi və səlləmə lənə ləmmə racə minəl əhzəm. لا يصلين احد العصر الا في بني قريظه. Deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Əhzəbdən qayıtdıqda bizə belə dedi.
sizdən heç biriniz əsri Bənu Qurayzaya çatmamış qılmasın. Yəni əsri Bənu Qurayzada qılın. Fədrakə bəzihim əsrə fi tariq. Fəqalə bəzihim la nusalli hatta na'tiha. Və qalə bəzihim bel nusalli. Lam yurid minna zalik. Fəzukirə lin-nəbi sallallahu əleyhi və səlləm fəlam yu'annif vahidan minhum. Və deyir ki, və bəziləri, yəni Peyğəmbər s.ə.v. onlara əmr eləyir ki, əsri yalnız Bənu Qurayzada qılın. Və deyir ki, onlardan bəziləri əsr vaxtı yolda olurlar. Yəni, yolda olanda əsr vaxtı girir. Və bəziləri deyirlər ki, namazı qılmayaq. Bənu Qurayzaya çatana qədər qılmayaq. Çünki Peyğəmbər s.ə.v. deyib ki, orada qılın. Bəziləri isə deyir ki, yox, qılaq. Peyğəmbər s.ə.v. bunu nəzərdə tutmurdu. Aydındır. Yəni, bəzi elə başa düşürlər ki, Peyğəmbər s.ə.v. deyir ki, yəni, Bənu Qurayzaya çatmadıqca qılmayın namazı. Yalnız gəlib çatandan sonra qılın. Aydındır. Bəziləri isə belə başa düşürlər ki, yox. Yəni, Peyğəmbər s.ə.v. onu demək istəyirdi ki, yəni, əsr vaxtı Bənu Qurayzaya çatın. Aydındır. Və ona görə də belə ixtilaf baş vermişdi aralarında. Bəziləri deyirdi ki, artıq yolda biz əsr girib qılmalıyıq. Bəziləri deyirdilər, yox. Ora çatanda qılmalıyıq. Hətta vaxtdan keçsə belə. Aydındır. Və deyir ki, sonra Peyğəmbər s.ə.v. bu danışılır, zikr olunur və o heç birini, yəni tərəflərin, ixtilaf etmiş tərəflərin heç birini qınamır. Çünki onun sözündən bu da başa düşülürdü, o da başa düşülürdü. Ona görə də səhabələr ixtilaf eləmişdilər. Və kənə nəqlu qabəilil yəhudi lil əhdi alə istril məarikil kibar. Əl-Ümməhət. Ləti darat beynə nəbiyyə sallallahu aleyhi və səlləm əl-müşrikin. Deyir ki, şeyx deyir ki, və yəhudilərin qəbilələrinin əhdi pozmaları böyük ana döyüşlərdən sonra baş vermişdi. Hansı ki, bu döyüşlər müsəlmanlarla müşriklər arasında baş verir. Yəni, hər böyük döyüşdə bundan dərhal sonra nədir və ya o döyüş ərəfəsi yəhudilərin bir qəbiləsi Peyğəmbər s.ə.v. aralarında olan əhdi pozub. Fəbənu qaynuqa bədə bədr və bənu nadir bədə uxud və bənu qurayza bədəl əhzəm. Demək, birinci qəbilə bənu qaynuqa bədr döyüşündən sonra, bənu nadir uxud döyüşündən sonra, bənu qurayza da əhzəb döyüşündən sonra. Və fihimə xulfun. Yəni, bu da bir daha nəyi göstərir? Bu da bir daha yəhudilərin necə yəni xəyanət əhli olduğunu və yəni onlara güvən olmadığını, yəni ən şərli, ən alçaq insanlar olduğunu bildirir. Və sonra müəllif deyir ki, "Vafihimə xulfun", bu ikisində ixtilaf var. "Ey vafi tarixi hatinil ghazvatayn al-ahzabi və bani qurayzata xilafun beynəl müərrixinə kəmə səbəqəl işarətu ilə zəlik." Yəni bu ikisində ixtilaf var. Nə demək istəyir müəllif? Yəni bu iki yürüşün tarixində Əhzəb döyüşünün və Bənu Qurayza yürüşünün tarixində tarixçilər arasında ixtilaf var. Necə ki, bunu biz bayaq qeyd eləmişdik ki, bəziləri hansı neçənci ildə deyir və bəziləri başqa bir il deyir. Bununla bugünkü dərsini tamamlayaq. Gələn dəfə bu beytin ortasından başlayarıq inşallah. Vallahu ələm və sallallahu əsəlləm ələ nəbiyyə Muhammədə.